Dünəndən hazırlamış yeməyi belə qızdırmaq sizi zəhərləyir, amerikalı professor xəbərdarlıq edib. Soyuducuda saxladığınız yeməyi mikrodalğalı sobada yenidən qızdırmaq rahat olsa da, sağlamlığınız üçün ciddi risk yaradır. Bişirdikdən sonra qalan əlavə yeməkləri plastik qablarda saxlayıb, sonra onu mikrodalğalı sobada yenidən qızdırırsınızsa, bununla bağlı diqqətli olmalısınız. Çünki plastik qabın tərkibində olan mikroplastiklər parçalandığı zaman yeməyinizlə qarışır və bu sağlamlıq üçün təhlükəlidir. Çünki mikroplastiklərdə hormonlarınıza təsir edən bisfenol A və ftalatlar mövcuddur, deyə Vaşinqton Universitetinin pediatriya şöbəsinin professoru Dr. Sheila Satyanarayana mövzu ilə bağlı açıqlama verib. Bundan əlavə doktor tərkibində kimyəvi maddələr olan bu plastik qabların qab yuyan maşında yuyulmasının da ziyan olduğunu qeyd edib. Mütəxəssislər vurğulayıb ki, qida saxlamaq üçün plastik qablardan istifadə etsəniz belə, onları qızdırmaq üçün mikrodalğalı sobaya, yumaq üçün isə qab yuyan maşına qoymaq olmaz.